Amerika Birləşmiş Ştatlarının Sanbuis şəhərində qara dərili 18 yaşlı yeniyetmə Antonio Martinez-in polis tərəfindən öldürülməsi faktı ilə bağlı gərginlik davam edir. Hadisənin baş verdiyi yerdə qeydə alınan video görüntülər də artıq ortaya çıxıb Aytan Abdullova xəbər verir. Yaşıl şəhərinə Misr ştatında polis tərəfindən qətli edirilən qara dərili gəncin öldürülməsi ilə bağlı etiraz aksiyaları gecə boyunca davam edib. Beytli şəhərində bir qrup etirazçı Yerli yanacaq doldurma məntəqəsi yaxınlığında yürüş keçirir. Şəhər əmanı etirazçılar nəqliyyatın hərəkətini bağlamağa çalışıb. Yerkəsi kameralarının qeydə aldığı görüntülərə əsasən, bu qara dəlilə atəş açması ilə bağlı gətirilən səbəb təsdiqin tapıb. Polis Gəncənin ona silah tuşladığı üçün qara dəliyə atəş açdığını deyib. Sentlin şəhərinin mərkəzi araşdırmalar zamanı bu görüntülərdən istifadə edəcəklərini deyib. Ötən gecə video kadrlara baxmaq imkanım oldu. Bu aşvermiş hadisə insanların təsvir etdiyi kimi deyil. Orda silahını çıxarıb gəzən polis deyil. Bu hadisəni Ferguson və New York hadisələri ilə müqayisə etmək də doğru olmasın. Garnerin ölümünə dair video dəlillər var idi. Ferguson faktına dair görüntü çıxmadı. Lakin burada bizim videomuz var. Dövlət polisi isə hadisə ilə əlaqədar 8 nəfərin həbs olunduğunu açıqlayıb. Berkley şəhər məri sakinləri kütləvi aksiyalara qoşulmağa çağıryıb.